Meşhur model Cindy Crawford'un kızı Kaya geri bir aşık olur. Big Az akşamaza istinaden bildirir ki İndiye'de hiç kimle adı hallanmayan model Amerikalı komedya ustası Tete Davidson'la birliktedir. 25 yaşlı sənətçi ilə gənc qızın avtomobildə bir-birinə uzun müddət sevgi dolu nəzərlərlə baxması kameralardan yayınmayıb. Qeyd edək ki, Davidson məşhur müğənni Ariana Grande'nin keçmiş nişanlısıdır.